Budur. Burada indi bakın. İsrail əsgərinə baxın. Baxın. Video kadra baxın. Ama yazıya baxın. Götverənlər yazanda belə yazır. İsrail əsgəri, İsrail kiməsə atəş etməsin. İsrail əsgəri kimsə atəş etməsin deyə Fələstinli bəbəyi sipər olaraq kullanır. Baxın, İsrail əsgəri Fələstinli bəbəyi kullanır. Amma elə deyil. Baxın, bunu İran qəhbələri paylaşıblar. Baxın, görün, baxın. Ya üstünə nə yazılıb? Baxın, göstərirəm sizə. Görün, qəhbəliyə baxın, qəhbəliyə. Qəhbəliyə baxın. Deməli, dəyərli vətənlərim, dəyərli baxın. Bunu yazırlar ki, baxın, İsrail əsgəri. Kimsə atəş etməsin deyə Fələstinli bəbəyi sipər olaraq kullanır. Ay bunu paylaşan Kahpenin balası. Siper olarak kullanmır. Sadece İsrail əsgəri kadın çocuk için sinesini siper eləmiş, arkasında gizletmiş onu. Yani o kurşun atılan kurşun birinci əsgərə deyəcək. Siper eləyən el eləmir. Siper eləyən Hizbullah kimi girir arvadların tumanın altına. Bəli. Hizbullah kimi o ne bileyim o birisi neydi? O terör örgütleri kimi girir kadınların arasına bak. Əsgər qabaqda silahlıdır, arxasında qadın uşaqdır. Görürsünüz, siper eləyən el eləmir. Siper eləyən birbaşa qadını tutur saçından, deyir, dur qabağımda. Bu Fələstinlilər kimi, Hizbullah kimi. Ne qan don yığını qan dondu. Sadece bir şey maraqlıdır. Bəlkə sualı Zəki Bey'e verəsiydim. Getdi Zəki Bey. Sadece bir sual verəsin Zəki Bey. Deyilmədən, dünyada belə bir ab-hava yaradırlar. İran, İsrail, İran belə ab-hava yaradır. Fələstin belə ab-hava yaradır. Livan belə ab-hava yaradır ki. Bəs Qəzza zolağı dəhşət içindədir. Qəzza zolağının işığını, suyunu, hər şeyini kəsdilər. Hə? Qəzza zolağından Misir'e onlarla tunel gedir. Qəzza zolağından Misir'e onlarla tunel gedir. Hatta İsrail Müdafiye Nazirinin sözcüsü dedi ki, hamınız Misir'e kapı açıktı, gedin oraya. Ya da çadırları kurun, çadırda kalın. Biz daşı daş üstüne koymayacağız. Çadırlarda olana ateş açmayacak. Ama binalarda gizlenip o Hizbullah. O birisinin adı neydi bilmiyorum. Hizbullah'tan sonra biri de var. Neyse. Onu darmadağın edeceğiz. Şimdi kardeş. Şahsen ben orada olsaydım. Ben orada olsaydım. Aile uşağımı yığıp tünelden giderdim Misir'e. Ben orada olsaydım. Bire götürün. Ya Müslüman ya gayri millet olsaydım. Götürerdim kardeş. Çadırda kalardım. Ailemi uşağımı xilas eləmək üçün. Veya da orada olsaydım ben. Necə deyirlər? Sınır kapı açıqdı da. Misir'in kapısı açıqdı. Çıxmağa icazı verirlər. Çıxardım Misir'e tərəf gedərdim. İndi sual ortaya çıkıyor. 2 milyon yarım adam var orada. Qəzzada nə qədər adam var? Mən biləm 1 milyon yarımdır yoxsa 2 milyon yarımdır Qəzzaz olağında. Yaxşı. Hamısı bina. Bir dənə ağaç yoxdur, qardaş. Bə deyirlər, acından ölürlər onlar. Avropada Qəzzaz zolağından gələn adamı görə bilməzsiniz. Mən görməmişəm, eşitməmişəm. Amma o tərəfdən, Batı Şəriyadan zada o tərəfdən gələnlər var. Bir iki nəfər, onu da görə bilərsiniz, yazın. Yaşı, sual ortaya çıxır. Qardaşım, balaca bir yerdir, balaca, 10 kilometre enində, 10 kilometre enində, 40 kilometre de uzunluğunda. 40 kilometre uzunluğunda yani Tovuz'un gireceğinden Qazaq'a kadar uzunluğu. Öyle de yok. Hele hava mesafesi derim. Yok yok yok. Yo. Hava mesafesi derim. Hava mesafesi yani yol biraz uzun olur ha. Yol uzun olur. Hava mesafesi 40 kilometre. Yani Tovuz rayonunun Ermenistan'la bu tarafta Gürcistan sərhədinə qədər.
Ermənistan Gürcüstan da sərhəd. Tozan Ermənistan Gürcüstan da o poylu tərəfə qədər də tozun uzunluğu qədər belə eni qədər. Uzun Qəzzaz olan uzunluğu var. Eni də 10 kilometr, 10-ca kilometr. 10 kilometr. Yəni elə bil ki tozun bazarından tutun Ermənistanla sərhəddə qədər. Sərhəddə qədər. Toz bazarından Ermənistan sərhəd. Yəni balaca bir zolaqdır deyək. Balaca bir zolaq. Yəni belə biraz da loru dinlə deyək. Loru dinlə deyək. Akstafa ve Qazax, Akstafa ve Qazax, Krasnimos'ta giden ana yolun, Gürcistan'a giden ana yolun Ermenistan'a taraf, sol tarafı kadar erazi. O boyda eraziye ne kadar 2 milyon yarım adam yığışıblar. Aha, bunu düşünün ha. O boyda da bombalama, o boyda kırgın. Nece olabilir ki? Bak, Akstafa'dan Krasnimos'ta kadar yolun solu diye. Yolun solu kadar erazidir. Ermenistan'a kadar yolun solu. Ermenistan sərhədinə kadar. Bu balaca ərazidə Azerbaycan'da heç belə pis çıkmasın. Akstafa'dan Qazaxa kadar yolun solunda heç hələ çox adam yaşayır yolun solunda. Heç iki rayonda 70 min 50 min adam yoxdur. Lan tozu da qaçsaq ora, vallahi billahi heç 100 min adam yoxdur. Necə olur 2 min, 2 milyon yarım adamı yığıblar ora balaca yerə? Bir dənə ağaç yox da kişi. Bax ora görmüsüz də göstərlər bombalanan da, bombalanmayan yeri də, bombalanmamışdan qabaq da. Bir dənə ağac əkməyiblər, qardaş. Dənizin suyunu aparatlarla, dənizin suyunu İsrail, İçməli su eləyirdi o duzlu suyu. İçməli su halinə gətirib xalqa verirdi. Hamısı İsrail ərazisində işləyib pul qazanırdı. Özü də Avropa qədər pul alırdı. Hətta bəzən evliliklər də yapırdılar. Hətta 2 milyona qədər, 2 milyona qədər, milyon yarım, 2 milyon. İsrailin özünün içində ərəb var. İsrailin özünün içində ərəblər var. Ne olmuştu? Ne olmuştu? Niye? Gesten o boyda milleti doldururlar ora. Ha gesten. Hansı kuvvet saklıyor onu orada? Niye koymuyorlar onlar Misir'e geçsin? Canlı o körpeleri, kadınları siper kimi saklıyorlar ha? Siper kimi? Hizbullah'la Hamas. Ha? Ne bir bullahtı. Nemastı. Hemen o Hizbullah'tan Hamas kadınları uşaqları siper olarak saxlayıb ha. Hemen o bomba atılanda o kadınlar kaçır uşaqlar körpeler o qanın içinde. Ona göre Hamas İsrail'i dünyada biabır eləmək istiyor ha. İnsan qanından bazarlıq eləyir ha Hamas. Değerli vətənlər, belə bir şey olar mı? İsrail İsrail'di ki Gəzza zolağından da büyük yerden əhalisini geri çekti. Gəzza zolağından niye çekmirsiniz? Sonra da deyil öldü. Bomba atırlar. Baksa millet doludur. Millet dolu diye doludur. Bir hadise olur hamının elinde iPhone telefon belə çekir. iPhone telefon çekir. Bizim Azerbaycan'da bakın hardadır bu kadar iPhone telefon? Eynlərinə, başlarına, maşınlarına baksan, valla bizim rayonlardan yaxşıdır. Başınıza dönümsün. Elə poxa saldı da Həmas'dan Hizbullah poxa saldı. Mən deyirəm ki, elə Həmas'da, Hizbullah'da, İran'da hamısı bir bezin qırağıdır. Hamısı elə Fələstin xalqını zibilə salmaq üçün attıkları adımlardır. Neyse. Bəzi vaxtları şeydən çıxa bilmir. Deməli,